Biz növbəti qonağımızla studiyamızda söhbətimizi davam etdiririk və proqramımızı davam etdiririk. Qonağımızı təqdim edim. Dövlət Dəniz Agentliyinin mətbuat katibi Tural Müseybov. Tural, xoş gəlmişsiniz. Salamlayıram sizi. Xoş gəlmişsiniz. Yeni iliniz uğurlu olsun. Artıq yeni ilin ilk günlərini yaşayırıq. Necə başladı ümumiyyətlə yeni il? Mən istəyirəm ilk öncə Xəzərin sahilindən mənim üçün gətirdiyi güllər üçün təşəkkür edeyim. Çox sağ ol Tural, minnətdarıq. Bəli. Və Şahin dediyi kimi yeni ili necə qeyd etdik? Çox yaxşı. Yəni əgər ötən illəki uğurlarımıza nəzər salmaq istəyirsinizsə və yaxud yeni illə planlarımızdan söhbət eləmək istəyirsinizsə, ümumən deyə bilərəm. İstəyirsiniz mən ümumiyyətlə Dövlət Dəniz Agentliyinin fəaliyyəti barədə bir məlumat verim sizə. Tamam, o zaman fəaliyyətindən danışaq, sonra uğurlardan. Çünki sizin yerli uğurlar, yəni beynəlxalq uğurlar danışası sözümüz çoxdur və planlar. Başlayaq fəaliyyətə. Əsas etibarilə qeyd etmək istəyirəm ki, Nəqliyyat Rabitə Yüksək Texnologiyalar Nazirliyi yanında Dövlət Dəniz Agentliyi Azərbaycan ərazisində dəniz nəqliyyatı sahəsində dövlət siyasəti və onun tənzimlənməsi, Beynəlxalq Dəniz Təşkilatı və digər beynəlxalq təşkilatlarla əməkdaşlıq. Bundan əlavə Azərbaycanın tərəfdar çıxdığı beynəlxalq konvensiyalara nəzarət mexanizminin tənzimlənməsi sahəsində bu siyasəti həyata keçirən dövlət qurumudur. Və ümumən götürəndə, bəli, bizim bir çox uğurlarımız var və mən Dövlət Dəniz Agentliyinin əsas etibarilən fəaliyyəti Azərbaycan ərazi sularında Azərbaycan və xarici bayraq altında üzən gəmilərin hərəkətinin təhlükəsizliyinin təmin edilməsidir və ümumən bizim bəyək qeyd elədiyim kimi Beynəlxalq Dəniz Təşkilatı ilə, hansı ki BMT-nin nüfuzlu orqanlarından biridir və o təşkilatın 174 üzv dövləti var və ondan biri də Azərbaycandır. Biz 95-ci ildən tam hüquqlu üzv olmuşuq Beynəlxalq Dəniz Təşkilatına və bu təşkilata üzv olandan sonra bir çox sahələrdə Azərbaycanın beynəlxalq təşkilatla üzv olduğu zaman böhtəlik götürdüyü, tərəfdar çıxdığı beynəlxalq konvensiyalar var. Beynəlxalq Dəniz Təşkilatına üzv olanda isə dəniz nəqliyyatı sahəsində öhdəlik 20-dən çox protokol və konvensiya qoşulmuşuq biz. Bunlar dənizdə insan həyatının mühafizəsinə dair konvensiyadır. Bunlar dənizdə gəmilərin toqquşmasının qarşısının alınması ilə bağlı konvensiyadır. Burada dənizçilərin hazırlanması, onlara diplom verilməsi və onların növbədən çəkməyə dair olan konvensiyadır. Bir çox konvensiyalar var. Dəniz, məsələn, dənizin gəmilərdən çirkləndirilməsinin qarşısının alınmasına bağlı konvensiyadır. Azərbaycan bu konvensiyalarla bağlı öhdəlik götürüb, tərəflər çıxıb və biz dəniz nəqliyyatı sahəsində bu konvensiyaların icra mexanizmini təmin etməyə borcluyuq. Dövlət olaraq boynumuzun borcudur. Amma bunu tənzimləyən qurum və bu mexanizmə nəzarət edən qurum Dövlət Dəniz Agentliyidir. Biz bütün üzən gəmilərin, onların yoxlamasının həyata keçirilməsi, dənizçilərə diplom və sertifikatlarla veririk biz bunların hamısı məsələn konvensiyalara uyğun olaraq həyata keçir. Və bir məsələni elə xüsusi vurğulamaq istəyirəm. Möhtərəm cənab prezidentin sayəsində, qətiyyəti və həqiqətən də uzaq görən siyasətinin nəticəsində Xəzəryanı dövlətləri içərisində ilk Azərbaycanda gəmilərin uzaq məsafədən tanınması və izlənməsi milli mərkəzi yaradılıbdır. Bu mərkəz nədən ibarətdir? Biz nəinki Azərbaycan ərazisində üzən, xarici və Azərbaycan bayrağı altında üzən gəmiləri, xarici sularda üzən gəmilərimizi belə, Azərbaycan bayrağı altında üzən gəmilərimizi belə izləyə bilirik. Və inandırım sizi ki, tam olaraq və bu məsuliyyətimlə deyirəm bunu ki, bizim milli mərkəzdə, Dövlət Dəniz Agentliyinin milli mərkəzində qurulan avadanlıqlar və orada olan xüsusi naviqasiya avadanlıqları var ki, hansı ki milli mərkəzin fəaliyyəti gəmilərin PEK və radar vasitəsilə, avadanlıqlar vasitəsilə izlənməsini təmin edir. Gəmilərdən alınan məlumatlar, istər həyəcan siqnalı olsun, istər digər məlumatların aidiyyatı qurumlara çatdırılmasını təmin edir. Eyni zamanda, məhz qeyd elədiyim kimi, beynəlxalq təşkilatların əməkdaşlığı davam elətdir və gəmilərin Xəzər sularında, Azərbaycan ərazi sularından söhbət gedir təbii ki, hərəkətinin təhlükəsizliyini təmin etməklə məşğuldur və Azərbaycan Respublikasının dəniz üzgüçülüyü təhlükəsizlik qaydalarına riayət edilməsini təmin edir. Tural, çox maraqlıdır. Necə bu təhlükəsizliyi təmin edirsiniz? Təhlükəsizliyi təmin etmək, məsələn, mən orada qeyd elədim sizə. Burada əvvəla həmən bu milli mərkəzin yaranması da dənizdə insan həyatının mühafizəsinə dair konvensiya, hansı ki biz qoşulmuşuq, konvensiyadan irəli gəldik. Biz o konvensiyanı, bəli, dəstəkləmişik. Başqa sözə desək, Azərbaycanda, Azərbaycan bayrağı altında üzən və yaxud digər bayraqlar altında üzən xarici gəmilərində Azərbaycan qanunvericiliyinə uyğun və müəyyən konvensiyalara uyğun hərəkət etməsinə, davranmasına nəzarət sizin işinizdir. Tural, təşəkkür edirəm. Bizim çox qısa bir reklam fasiləmiz var. Daha sonra söhbətimizi davam etdirəcəyik. İcazənizlə. Bu sahədə, bax, tutaq ki, artıq yenicə gəlmişik 2019-cu ilə. 2018-də biz nəzər salaq, siz bu sahədə
əsas işləriniz nə olub? Belə deyək, əsas yadda qalanlar nə olub? Böyük məmnuniyyətlə qeyd eləyəcəm və bu bilirsiniz həm də dövlət başçısının agentliyin rəhbərliyi qarşısında bu sahənin beynəlxalq konvensiya icra mexanizminin tənzimlənməsi ilə bağlı, orada yüksək nəticə göstərməklə bağlı qoyulan tapşırığın çox müsbət icrası həyata keçirilibdir. Deməli, beynəlxalq dəniz təşkilatının üzv dövlətlər ki var, həmin üzv dövlətlərdə yoxlamalar həyata keçirirlər. Çünki axı dövlətlər üzv olandan sonra öhdəlik ki götürüb, o öhdəliyi necə icra eləyir? Həqiqətən mi o mexanizmlər icra olunur? Həqiqətən mi o beynəlxalq konvensiya sözdə mi qoşulub, yoxsa o doğrudan mı icra edilir? Aha. Onlar yoxlanılır. Bizə qədər bir çox dövlətlərdə yoxlama həyata keçirilmişdir, orada nöqsanlar da aşkar olunur və eyni yoxlama Azərbaycanda həyata keçirildi. Ekspert qrupu, olduğu kimi deyirəm, hesabatdır bu, bu rəsmi hesabatdır. Uzun müddət yoxlama həyata keçirildi, bütün sənədlər yoxlandı, bütün bu konvensiyaların realı, Gəni dənizdə yoxladılar, limanlar yoxlanıldı, bizim müfəttişlərin fəaliyyəti və Azərbaycan bir sıra Avropa dövlətlərindən ön sırada yer tutdu. Bu bizim başımızın ucalığıdır. Bu eyni zamanda Dövlət Dəniz Agentliyi rəhbərliyinin qadr heyətinin sırf mütəxəssis və peşəkarlardan ibarət olmağının nəticəsinin səbəbidir. Yəni, bu ondan irəli gəlir ki, sırf bu işlə məşğul olan şəxslər o işin bacarıqlı qadrlardır. Və bir məsələni vurğulayım ki, Beynəlxalq Dəniz Təşkilatının bu hesabatı həmən il elə asambleyasıydı noyabr ayında. Asambleyada Beynəlxalq Dəniz Təşkilatının ekspert qrupudur, xaricilərdir və onlar tərəfindən rəsmən bütün 174 dövlətin nümayəndələrinin öz asambleyada orada keçiriləndə bütün nümayəndələr orada eyni nümayəndə rəhbərlərinin bərabər daha yüksək nazirlər falan iştirak edirdi. Orada elan edildi ki, Azərbaycan belə bir uğur qazanıb. Həqiqətən bilirsiniz onlar üçün də böyük bir hal idi. Bizim üçün də fəxr idi. Və orada qeyd elədilər ki, bütün dövlətlərə aiddir dedilər ki, biz istəyirik ki, siz Azərbaycanla bu sahədə təcrübə mübadiləsi aparasınız. Və orada qeyd edeyim ki, bizim bu səfərlərimizdə Azərbaycan nümayəndə heyətində Dövlət Dəniz Agentliyinin direktoru cənab Qüdrət Qurbanov rəhbərlik eləyir və orada Qüdrət müəllimə müraciət olundu. Digər dövlətlər artıq dərhal hadisə yerində, belə deyək də, müraciətlər elədilər və nümayəndə heyətlərin görüşü keçirildi dərhal və bizi artıq orada razılaşdırdıq ki, bəli, problem yoxdur, siz bizim təcrübə mübadiləsindən yararlana bilərsiniz. Rəsmi müraciətlər olub, bunlar hamısı rəsmidir, rəsmi sorğular verilibdir. Bir uğurumuz da nədir, mən onu da deyim sizə. Bu sahədə, demək istədiyim nədir, bizim bir məsələni də qeyd edeyim, bizim əməkdaşların, mütəxəssislər, hansı ki, bayaq qeyd elədim ki, Milli Mərkəzlə bağlı və yaxud da ki, digər kadr heyətimiz, inandırıram sizi ki, bizdə dil biliklərinə xüsusi yer verilir. Çünki həyata keçirilən ünsiyyət, danışıqlar falan münasibə, bunlar beynəlxalq səviyyədədir və bizim yazışmalarımız hamısı ingilisində həyata keçirilir və burada artıq adi danışıq dilindən söhbət getmir. Bizim kadr heyəti, istər rəhbərimiz, istər kadrlarımız, bəli, dil problemi olmadığına görə də ünsiyyət məsələlərində bu çox böyük mühüm əhəmiyyət kəsb eləyir. Bu vacibdir və bizdə ən böyük məsələlərdən biri də odur ki, bizim bütün kadrlarımız rəhbərlik tərəfindən həm xaricdə təhsil alması təmin edilir, Dövlət Dəniz Agentliyinin bizim orada təhsil alıb qayıdan mütəxəssislərimiz çalışır bu dəqiqə. Eyni zamanda qarşılıqlı təcrübə mübadiləsi həyata keçirilir. Azərbaycan üçün daha bir uğur qeyd edeyim. Bizim fəaliyyətimiz, eyni zamanda mən sizə bayaq qeyd elədim. Dövlət Dəniz Agentliyi dənizçilərin hazırlanması, onlara sertifikatların verilməsi və növbə çəkməyə dair belə bir konvensiya biz qoşulmuşuq. Əslində hazırlanması prosesi də bizə çox maraqlıdır. Çünki o qədər həvəslə danışırsınız ki, valla imkan olsa mən də artıq bir dənizçi olmaq istəyərəm. Mən sevinirəm, əgər sizdə bu həvəs oyada bilirəmsə. Bilirsiniz, dənizçi peşəsi çox mütərəqqi və çox belə deyərdim ki, xüsusi bir peşədir. Hər kəs üçün də əl çatmazdı mənim. Çox böyük bir peşədir. Çünki orada çalışan insanlar illərlə öz həyatlarını dənizə fəda eləmiş insanlardır. Burada fəaliyyət göstərən insanlardır. Həqiqətən çox böyük insanlardır, belə deyək. Onların fəaliyyəti, onların peşəsi, dənizçi peşəsi həqiqətən böyük bir peşədir. Mən sevindim ki, qısa bir çıxışımla mən sizdə bu sevgini edə bilirəmsə. Əslində, yəqin ki, bax, bu uğurların nəticəsidir ki, son zaman, yəni biz xalq arasında olduğum üçün görürük, bu sahəyə sanki bir həvəs, maraq, hər kəsin aqını var. Mən xüsusi vurğulayım, bu davamlı və dinamik, belə deyək də, yüksəliş ki var, ümumiyyətlə, Azərbaycanın özündə ehtiva eləyən inkişaf modeli var Azərbaycanın, bəli. Və o, Azərbaycanın beynəlxalq sahədə bir çox imza atdığı istiqamətlər var, layihələrimiz var. Ümumiyyətlə, nəqliyyat sferasını götürəndə, şükür Allaha, siz indi xəbər işçisiniz, bilirsiniz. Nə qədər cənab prezident rəhbərliyi altında layihələr reallaşıb, söhbət tək dəniz nəqliyyatından getmir də. Avtomobil yollarımız olsun, dəmir yolu nəqliyyatı layihələrimiz olsun, çox böyük layihələrə imza atmışıq. Və dəniz nəqliyyatı sferasını da, ümumiyyətlə, nəqliyyat sferasını dəniz nəqliyyatı olmadan da təsəvvür eləmək olmur. Bu sahədə də uğurlar var və bayaq qeyd elədiyim məsələnin hamısında bizim qarşımızda
başımıza öhdəlik qoyulubdur. Dövlət başçısı tələb eləyir və həqiqətən qətiyyət göstərir, uğurlu layihələr həyata keçirir və dənizçilərin rifah halını yüksəldilməsidir, gəmiçiliyin inkişafıdır, Azərbaycanda donanmanın inkişafıdır, gəmilərin alınmasıdır. Biz hamısı, gəmi tikintisi həyata keçirir bunlar Azərbaycanda. Bunlar hamısı nəzərə alsaq ki, Azərbaycanın heç birbaşa dünya okeanına çıxışı yoxdur, amma bəli, bununla belə bu bizim gəmilərimiz onların nail olunmasıdır. Və bəlkə qeyd elədim, biz həmin gəmilərin, o gəmilərin əlaqə saxlaya bilərik. Bu elə bu avadanlığın alınıb gətirilməsi Azərbaycana bu dövlət başçısının tələb əsasında olubdur. O bugün bizdədir. Bizim yaxın qonşu dövlətlərdən biri bizim avadanlıqlardan istifadə edir, bizim köməyimizdən istifadə edir. Və yaxınlarda xarici sularda üzən gəmilərinə biz yardım edirik, informasiya veririk. Digər sahələrdə odur ki, bura da yəqin ki, bizdən mübadilə aparıb bu praktikanı da öyrənmək istəyənlər yaxınlarda, olacaq. Rusiya sularında, orada tam səhv eləmirəmsə, bu yaxınlarda bir hadisə oldu, saya oturmuşdu, Surov gəmisi. Biz dərhal, əlaqə saxladıq. Məlumat əldə edək ki, Azərbaycan vətəndaşları var, dərhal əlaqə saxladıq, sorğu verdik və anında məlumat verdik ki, vətəndaşlarımız sağ və salamat, narahat olmayı təmin edilir. Bütün bu sahə, bu istiqamətdə hər bir sahədə mütəxəssislər çalışır. Bununla bağlı təcrübə mübadiləri həyata keçirir. Bəlkə qeyd eləmək istəyirəm, Dövlət Dəniz Agentliyinin fəaliyyətini Avropa Dəniz Təhlükəsizliyi Agentliyi yoxlayıbdır. O yoxlama zamanı, bəlkə qeyd elədim, biz diplom və sertifikatlar veririk dənizçilərə. Bu STCW, hansı ki o sertifikatlar o konvensiya əsasında verilir. Bu beynəlxalq sertifikatı və beynəlxalq diplomlardır. Artıq bunlar ixtisaslaşmış dediyiniz kimi təcrübə keçmiş, xaricdə təhsil almış. Avropa İttifaqının direktivlərinə uyğun olaraq Avropa İttifaqı bu sertifikat diplomları tanıyıb. Azərbaycan beynəlxalq dəniz təşkilatının ağ siyahısındadır bu sahədə. Dövlət Dəniz Agentliyinin diplomların verilməsi istiqamətində biz ağ siyahıdayıq. Və təsəvvür edin, biz verdiyimiz diplom dənizçilər həmin diplomdan artıq sərbəst özü qərar verir. Azərbaycan suyunda üzmək istəmir, Azərbaycan sularında bu şəxs istəyir ki, getsin xarici sularda üzsün və xarici şirkətdə çalışsın. Xarici şirkət tərəfindən də Dövlət Dəniz Agentliyi tərəfindən verilən diplom tanınır. Bugün bizim Azərbaycan vətəndaşlarımız görürsünüz müxtəlif gəmilərdə adları çəkilir, müxtəlif bayraqlar altında üzürlər. Bunlar nəyin əsasındadır? Bu hansı diplomlarlandır? Bu məhz Dövlət Dəniz Agentliyi tərəfindən verilən diplom və sertifikatdır. Siz dediniz ki, bizim təcrübəmiz öyrənilir və bunu tövsiyə edilir beynəlxalq qurumlar tərəfindən. Amma eyni zamanda yəqin ki, siz də öz işinizdə hansısa bir orientir var ki, bu orientirə uyğun işinizi qurursunuz. Hansı standartlar var, hansı orientirlər var? Bizim fəaliyyətimiz xüsusi olaraq bayaq qeyd elədiyim kimi tək beynəlxalq dəniz təşkilatı ilə deyil, digər də beynəlxalq təşkilatlarla o bizim qarşımızda qoyulan tələbdir. Əsas naməmizdə də bu var. Biz onlarla əməkdaşlıq eləyirik və bu qeyd elədim, Avropa Dəniz Təhlükəsizliyi Agentliyini qeyd elədim. Və eyni zamanda Beynəlxalq Dəniz Təşkilatı ilə əməkdaşlığın özü çox kiçik deyil. Görün, biz yenə deyirəm, 20-dən çox protokol və konvensiya qoşulmuşuq. Bu protokol və konvensiyaların hamısının ayrı-ayrılıqda icra mexanizmi necə həyata keçirilir? Söhbət, məsələn, gəmilər üzür, limana yan alır, bizim müfəttişlər onu yoxlayır, müxtəlif bayraq altında. Orada uyğunsuzluqlar aşkar olunan kimi aktlaşdırılır, onların aradan qaldırılması tam sona yetirilməmiş onların dənizə çıxışına icazə verilmir. Onlar yəni, reallaşdırılır. Bu istiqamətdə hər hansı bir anlaşılmazlıq olurmu? Yəni tutaq ki, bir konfliktlər yaranır mı? Yox, qətiyyən. Orada elə bir konflikt yarana bilməz. Sadəcə olaraq bizdə orada rəsmi həyata keçirilən məsələlərdir. Və eyni zamanda bizim orada aşkar etdiyimiz uyğunsuz hallar varsa, əslində elə həmin o gəmi sahibi üçün də yaxşı bir haldır. Onlardan qaldırmaq əlbəttə ki, onun təhlükəsizlik məsələlərinin üçün də addımdır. Biz çalışırıq ki, dənizin gəmilərdən çirkləndirilməsinin qarşısını alaq. Biz çalışdığımız fəaliyyət odur ki, orada konvensiya uyğun olaraq dənizdə gəmilərin toqquşmasının qarşısını ala olmasın. Görürsünüz, yoxdur. Çox şükür. Bu böyük bir uğurdur da. Bundan əlavə dənizdə insan həyatının mühafizəsinə dair konvensiya var. Biz onu icra edirik. Bəyək bunu və ən böyük uğurlarımızdan biri də bəyək qeyd elədim ki, hansı ki Avropa İttifaqı tanıyır, bu bizim verdiyimiz diplomların beynəlxalq səviyyədə tanınmasıdır. Doğrudur. Bəli, bu da müsbət haldır və biz tək Azərbaycan daxilində Azərbaycanın bir çox dövlətimizin qurumları var ki, bizim sıx əməkdaşlığımız var. Biz birgə əməkdaşlıq edirik. Böhran vəziyyətlərini idarə etmə prosesləri olanda onların hamısında bizim Fövqəladə Hallar Nazirliyinin, Ekologiya Nazirliyindən, Müdafiə Nazirliyindən, Sərhəd Qoşunlarından bizim sıx əməkdaşlığımız var. Çox sıx əməkdaşlığımız. Əslində elə bizlə də sıx əməkdaşlığımız var. Dediyiniz o gəmidə bizim dənizçilərin həyatı belə deyək də sual altında olanda dərhal əlaqə saxladıq və siz bizə məlumat verdiniz ki, heç bir həyatı təhlükə yoxdur, çünki onların da hər kəs izləyir və yaxınları izləyir. Tural, sadalanan bu uğurlar, maşallah olsun deyə, göstərir ki, 2019 da sizin üçün çox səmərəli və bəhrəli bir il olacaq. Şübhəsiz, bizim qarşımızda məqsəd odur ki, kadrların
potensialının artırılması və elə bundan çıxış eləyərə vurğulamaq istəyirəm ki, bizim kadr, hüquq və beynəlxalq əlaqələr şöbəmizin müdürü var, Fərhad müəllim, Fərhad Məmmədov, partiyədə çalışır bu dəqiqə bizdədir və beynəlxalq dəniz təşkilatının səfiri təyin edilibdir. Təsəvvür edirsiniz, bu nə deməkdir? Bu, orada müzakirə olunan məsələlərdə Azərbaycan mövqeyinin dəstəyi deməkdir. Azərbaycanın sözünün deyilməyidir. Orada alt komitələrdə iclaslar olur, orada Beynəlxalq Dəniz Təşkilatının səfirlərinin görüşü olur. Oradan biri də bizim Azərbaycanımızdır. Bizim nümayəndəmiz də orada iştirak edir. Bu həm də kadrın savadının, biliyinin yüksək olmasıdır ki, bəli, onu xarici təşkilat, yəni bilirsiniz necədir, savadına, biliyinə, fəaliyyətinə görə seçiblər ki, həqiqətən də o qani eləyib və belə daha vurğulamaq istəyirəm ki, bu bizim rəhbərliyində, kadr seçimində etdiyi uğurlu nəticələr də addımlardır ki, bu gün öz bəhrəsini verir. Bizim borcumuz Azərbaycan dövləti və dövlətçiliyinə xidmət etmək istəyirsənsə, bəli, əlbəttə ki, əgər hər hansı bir işin uğurlu alınmasını istəyirsənsə, orada peşəkarlar olmalıdır. Necə ki, bizdə və yaxud qeyd elədiyim kimi, milli mərkəzdə çalışan mütəxəssislərimiz, kadrlar, beynəlxalq əlaqələr sahəsində bizim çalışan mütəxəssislərimiz, bizim agentliyin direktorun şəxsən özü, bütün hər kəs bu sahənin peşəkarıdır. Və peşəkar olduqları halda nəticə uğurlu olur. Və bizim o ki, qaldı mətbuat məsələsində toxunursunuz, mən qısa özümü mətbuat xidmətində toxunum istəyirsiniz. Mən fəaliyyətimdə çalışırıq ki, bizdə, yəni bizə qarşıma qoyulan tələblərdən biri də budur ki, biz mətbuata açıq olmalıyıq. İstər bizim sosial şəbəkədə problemimiz yoxdur. Necə ki, varsınız. Bəli, rəsmi səhifəmiz var, rahat əlaqə saxlayır. Bizim internet resursumuza baxa bilərsiniz də saytımıza. Mən deyərdim ki, bizim bəlkə də bir çox müqayisə eləmək istəmirəm, adlanca eləmək istəmirəm. Amma ümumiyyətlə, saytımız həqiqətən dövlət saytı olsa belə, çünki orada çox konveyer üsulunda informasiya istehsal olunmur axı. Müəyyən tədbirlər olur, müəyyən komentarlar dəyişiklik olunur. Biz çalışırıq dənizçilər üçün bunun məlumatı verir. Çünki sahə spesifik sahədir. Xüsusi izləyən nümayəndələr var həm xaricdən, həm burada. Çalışdırıb qoyduğumuz informasiyalar yerləşdirib, biz onların həm də ingiliscə tərcüməsini təmin edirik. Böyük fərqi yoxdur onun həcmindən. Çünki oxuyub onu məlumat ala bilsinlər. İnformasiya bizim orada bariyerimiz yoxdur. İstənilən anda əlaqə saxlamaq, biz də orada sayta daxil olacağız, görərsiniz, bizim bütün xidmətlərimiz elektronlaşdırılıbdır və heç bir məhdudiyyət yoxdur ki, hansısa klikləyəsiniz və orada nəsə not font, nəsə tapılır, elə bir şey ola bilməz. Hər şey, səhifələr açılır, rahat keçid imkanı var və məktub yazmaq, ünvanlamaq, müraciət eləmək heç bir problem yoxdur. Mən bunu efirə görə demirəm, tam səmimiyyətlə. Yox, biz bunu yaxşı bildiyimiz üçün xüsusi vurğuladım. Çünki yenə deyirəm, söhbət insan həyatından gedir. Həmin an çoxlu vacib məqamları və biz dərhal sizi axtaran kimi sizdən hər zaman da müsbət cavablar alır. Bu da bir cür sevindirir bizi. Və bu ildə əslində elə eyni münasibəti gözləyirik və əminik ki, belə də olacaq. Və bu il üçün 2019-cu il üçün yəqin ki, siz ümumiyyətlə Dövlət Dəniz Agentliyinin işində müəyyən təkmilləşmələr aparılacaq. Bir mənalı olur. Daha irəli getmək üçün müəyyən işlər görüləcək. Bu haqda. Şübhəsiz ki, növbəti il üçün planlar var. O planlar təsdiq olunubdur. Bunlardan biri də bayaq qeyd elədiyim kimi, əməkdaşların kadr potensialının artırılmasıdır. Orada maddi texniki bazanın daha da gücləndirilməsidir. Yəni, bəli. Və beynəlxalq təşkilatların əməkdaşlığı təbii ki, önəm verilir. Çünki artıq bizim qarşıda bir neçə tədbirlər nəzərdə tutulub. Orada mütəmadi görüşlər və bəyək edin, dəniz səfirinin görüşü olacaq. Bəli. Orada iştirak eləyəcək biz. Orada vacib sənədlər müzakirə olunur və Azərbaycanın mövqeyidir. Buna hazırlıq gedir. Qarşıda yoxlamalar var, biz onlarda. Bizim nümayəndələr artıq audit yoxlamasında iştirak eləyir. Xarici dövlətlərdə biz Azərbaycanın nümayəndəsi gedir orada yoxlama həyata keçirdir. Və bizə müraciət olunur ki, nümayəndənizi göndərin, qoy audit yoxlaması həyata keçirsin. Bu da bizim uğurumuzdur və hər il bunun üzərində çalışılır və təbii ki, əl-əl xüsusda qarşılıqlı təcrübə mübadiləsinin inkişafıdır. Bu vacib əhəmiyyət kəsb eləyir ki, bunu inkişaf elətdirmək lazımdır və o istiqamətdə də işlər görülür və qarşıya qoyulan məqsədlər, tapşırıqlar, planlar, çünki qərarlar eyni zamanda qanunvericilik bazasının təkmilləşdirilməsi var. Onun üzərində də işləndir və hər il bu məsələyə baxılır, o istiqamətdə uyğunlaşmalar həyata keçirilir. Bunlar vacib əhəmiyyət kəsb eləyir. Mütləqdir, çünki beynəlxalq konvensiyalarda dəyişiklik olur, ona uyğun nələrsə dəyişə bilər və yaxud o qanunvericilik bazasının inkişafı və təkmilləşdirilməsi. Bu istiqamətdə bütün məsələlər diqqətdədir və bütün məsələlər nəzərdədir və bu istiqamətdə də qoyulan tapşırıqların icrası, yəni problemsiz çox şükür həyata keçirilir və keçiriləcək. Və Tural, təlimlər də keçirilir tez-tez. Çünki bəzən elanlara rast gəlmişdim. Hətta bir dəfə səhv etmirəmsə, kimyəvi belə deyim, məsulan daşındığı tankerlərlə bağlı da belə bir rastlaşmışdım. Yəni təlimləriniz də tez-tez keçirilir. Bəli, təlimlər tək bizim tərəfimizdən deyil təbii ki. Təlimlər keçirilir müvafiq olaraq o qurumlar tərəfindən, bildiyiniz kimi o böyük təlimlər olmuş Fövqəladə Hallar Nazirliyi tərəfindən və təbii ki, məhz həmin təlimlərdə Dövlət Dəniz Agentliyinin
fəaliyyətidir. Xüsusilə də o gəmilərin orada hərəkətinin izlənilməsidir. Orada bütün o məsələlərin nəzarət edilməsidir. Bütün bu məsələlər də baxılır və qeyd etdiyiniz məsələlərlə bağlı şübhəsiz ki, yenə də qeyd edirəm, bütün məsələlər qanuna söykənir. Bütün atılan addımlar beynəlxalq konvensiyanın icrasında söykənir. Hər şey qanuna əsasən həyata keçirilir. Qanun müvafiq. Baxın, biz tarixən gəmiçilərin nə qədər önəmli olduğunu və bəzən bizim haqq səsimizin dünyaya çatdırılmasında belə rollarının olduğunu 20 yanvar hadisələri, yəni dənizçilərin, sizin agentliyin gördüyü işləri yaxşı anladığımız üçün deyirik. Sizə uğurlar arzuluyuruq hər birinizə, bütün agentliyin işçilərinə və yeni ildə uğur və can sağlığı. Və qoy elə sizin bu uğurlarınız ümumilikdə Azərbaycanımızın uğuruna çevrilsin, Azərbaycanımızın daha qürurla beynəlxalq arenada görünməsinə səbəb olsun. Minnətdaram, mən sizə təşəkkür edirəm. Dəvət elədiyiniz üçün, diqqət ayırdığınız üçün, kanalınızı rəhbərliyə əməkdaşlarını da bayramlarını təbrik edirəm, keçmişdə olsun. Amma bütün hallarda mən də sizə uğurlar arzu edirəm. Hər zaman belə işıqlı olasınız. Çox sağ olun. Sizin uğurlarınız bol olsun, biz də ona işıq salaq və işıqlandıraq. Çox sağ olun, minnətdaram. Siz sağ olun. Biz isə davam edirik.